İmam Nevevi'nin 40 hadis kitabından 10. hadis. An Ebi Hureyre radıyallahu anh, قال Abu Hureyre rivayet edir ki, قال Resulullah sallallahu aleyhi ve sellem, Peygamber ona Allah'ın salavatı ve salamı olsun buyurdu. İnna Allah Teala tayyibun la yakbalu illa tayyiba. Həqiqətən də Allah pakdır və pak olandan başqasını da qəbul etməz. Və innallaha amara al-mu'minin bima amara bihi al-mursalin. Allah peyğəmbərlərinə əmr etdiyi şeyin eynisini möminlərə də əmr etmişdir. Faqala taala Allah buyurur. Ya ayyuhar rusulu kulu min at-tayyibati wa amalu salihan. Ey peyğəmbərlər, təmiz və halal nemətlərdən yeyin və yaxşı işlər görün. Müminin surəsi 51-ci ayə. Və qalə təalə: Ya eyyuhəlləzîn əmənû kulû min tayyibâti mâ rəzəqnâkum. Digər bir ayədə: Ey iman gətirənlər, sizə verdiyimiz ruzilərin təmiz və halalından yeyin. Bəqərə surəsi 172-ci ayə. Summa zəkərər-rəculə yutîlus-səfər. Əş'əsə əğbər. Sonra peyğəmbər, ona Allahın salavatı və salamı olsun, uzun bir səfərə çıxmış bir kişi, saçları dağınıq, birisini xatırladaraq buyurdu. Yamuddu yədeyhi iləs-səmə, ya Rabbu, ya Rabb. Paltarı tozlu halda əllərini səmaya uzadaraq, ey Rəbbim, ey Rəbbim deyər. Və mat'amuhu haram. Lakin yediyi haram. Və məşrabuhu haram. İçdiyi haram. Və məlbəsuhu haram. Giydiyi haram. Və qudiyə bil haram. Haramla bəslənən olsa, fə ənnə yüstəcəbü ləh. Beləsinin duası necə qəbul olunsun? Müslim 1686-2393-cü hədis.